hansı xatırlanır, hansı kimin yadındadır. Amma Nizami əsrlər boyu yaşayacaqdır. Əsrlər boyu yaşayacaqdır. Çünki onun yəni, o ideyaları ki, var ki, Səhra xan, onlar bəşəridir. Bəli, əlbəttə. Bəli. Onlar ölməzdir, onlar daimidir. Çünki onlar insanlığa xidmət edir. Doğru, tam doğru. Bizim hər birimiz də bugün vətəndaş olaraq bu ölkəyə xidmət edirik, dövlətə xidmət edirik. Bir şiirimin birində mən yazmışdım ki, səni duymasa da hər yoldan ötən, yaz Tahir, qəlblərə ümid çiləsən, basılmaz, sevinər, ucalar vətən, hər kəs vətəninə vətəndaş olsa. Həqiqətən bizim hər birimiz bugün vətənimizə vətəndaş olsaq və vətənin qədrini bilsək, elə bilirəm ki, Azərbaycan ucalar, ucalmalıdır və ucalacaq. Əlbəttə ki, bunu hər kəs öz xidməti ilə göstərir. Qəzənfər müəllim, çox susqun olmayın, siz də söhbətlərimizə gəlin, xahiş edirik. Mən bilirəm, siz Sahir müəllim bu qəzəllər kitabı ilə nə dərəcədə tanırsınız, amma doğrudan da çox maraqlı, məzmunlu qəzəllər var orada. Ümumiyyətlə, sizdə əsas mövzu dünya və insanlıqdır. Sevgi hissləri tərənnümü də tapıb əlbəttə ki, o kitabda. Klassik poeziyada, ümumiyyətlə, Tahir müəllim, bu fikir əlbəttə ki, mövcuddur ki, qəzəl həmişə hökmran şeir forması olub. Yəni, yazıçının, qələm əhlinin, istedadın, hünərin gücü qəzəldə özün daha çox bir özə verib. Bəlkə deyirəm, qəzəllərinizdən yadda qalanlardan varsa bir musiqi ilə, hə, Qəzənfər müəllim, necə bilirsiniz? Qəzəlin tarixi məlum deyil əslində. Məlum deyil. Bəli, məlum deyil. Qəzəfər, siz daha yaxşı bilərsiniz, siz neçə uzun illərdir, artıq neçə ildir, 15 ildir ki, Milli Konservatoriya dərs deyirsiniz. Bəli, Milli Konservatoriya. Özdə, bu çox sevindirici bir haldır ki, yəni baş müəllim 3 xanəndiyə nəsib olub, Nərman müəllimə, hə, Əliyev. Əməkdar müəllim, üzr istəyirəm. Əməkdar müəllim, Nərman müəllimə və bir də Seyid Şünskiyə nəsib olub. Və üçüncü də daşıyıcı sizsiz. Doğrudan da bu çox təqdirə layiq bir addı misiyadır siz daşıyırsınız. Aharlı olsun deyirik, davamlı olsun, uğurlarınız həmişə bol olsun. Ərəbistan torpaqlarında belə bir rəvayətə görə, yəni o vaxtlar dəvələrin boğazlarına bağlanan zingrovun səsləri ilə deyirlər qəzəlin ölçüsü müəyyən olunurdu, ritmi belə deyək. Hə, doğrudan belə bu fikir mövcuddurmu? Bəli, bu mövcuddur, ancaq ona baxmayaraq, hələ Şumerlər dövründə muğam varsa, qəzəl də var. Qəzəl varsa, muğam da var. Bu ifadə hələ Şumerlər dövründə olubdur və bunun da böyük araşdırıcısı var. Amerikada yaşayan deməli Tariyel Türkoğlu bu daş gül lövhə üzərində yazılmış bu sözləri araşdırıb, muğamla bağlı olaraq onu tədqiq edib və bizlərə çatdırıb. Onun da böyük əsəri var hal-hazırda. Təkcə bu deyil, eyni zamanda bizim atalar sözlərimiz də var ki, bəli. Atalar sözünün, bilirsiniz ki, tarixi məlum deyil, bunu Tahir müəllim çox gözəl bilir. Yəni, mən onun yanında belə danışmağım bir o qədər də düz olmasa da, amma mən bunu xüsusi qeyd eləməliyəm ki, elə atalar sözlərimiz var ki, onlar əruz ölçülərindədir. Bəs onun tarixini haradan kim tədqiq eləyə bilər? Məlum deyil o. Bizim bilmədiyimiz o qədər həqiqətlər. Və Tahir müəllimin qəzəllərinə, kitablarına gəldikdə, Tahir müəllimin çox gözəl, çox sadə dildə yazılmış qəzəlləri var. Olduqca sadə dildədir. Yəni, əsl Azərbaycan dilindədir. Oxunaqlı da oxuyacaqsınız bugün, müraciət edəcəksiniz. Bəli, bugün elə Tahir müəllimin qəzəlləri. Bəlkə də yeri gəlmişkən, gəlin. Olar. Gözəllər çox, nədən bundan xəbər yoxdur? Məhəbbət var, nə üçün hicran, kədər yoxdur? Gözəllər çox, nədən bundan xəbər yoxdur? Məhəbbət var, nə üçün hicran, kədər yoxdur? Nədən çıxmış ürəklərdən odur eşqi Nədən çıxmış ürəklərdən odur eşqi Adam gördüm məhəbbətdə
əsər yoxdur. Adam gördüm məhəbbətdə. Batmış kerəmlərdən əsər yoxdur. Alov tutmuş yalan yoxdur bu sevdada. İtib batmış kerəmlərdən əsər yoxdur. Dayazlar dayan üzəm bilməz suyun sirri. Sərfəsini görmə dədir. Gərəm anəm ayan, əm ayan, əm ayan, əm ayan, əm ayan, əm ayan.
can canan edenin cananı can vermededir. Canı canan edenin cananı can vermededir. Dermana mühtaç olup ömrü fena sürmededir. Tutulup gam oduna tutulup gam oduna bağrı yanır həsrətdən. Keçdiyi zülm evinin sərfəsini görmədədir. Çoxunun gözlərini yaşlı görüb ləzzət alan, çoxunun gözlərini yaşlı görüb ləzzət alan, öz gözün yaşlı görüb anlamayır sir nədədir yâri. Dünyanı xalis ana, yan qanmaz onun mənasını. Düşünər hər səfası var da, ipək tirmədədir. Yaxşılıq eylə, burax bəd əməli, ey qafil. Əcəl arxanda durub, gör evini hörmədədir. Gözün aydın gözəlim, gözün aydın gözəlim, gül üzünə gün doxsun Tahirin, Tahirin. Tahirin əhdə yetib, bəxti üzə gülmədədir. Ay aman, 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 aman. Ay aman, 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 ey. Yaraman əman əman, dilbər telində aramı, yoxdur könlüm aramı. Dilbər telində aramı, yoxdur könlüm aramı. Sən ki təbib deyildin, neçin açdın yaramı, durnav. Sən haralısan sorman, mən buralarda durmam. Gedəlisən əzmər yarım, gəlsin əvistə durman. Gedəlisən əzmər yarım, gəlsin əvistə durman. Kestim bar kimi, dilimlədim nar kimi. Qarpız kestim bar kimi, dilimlədim nar kimi. Gördüm yarın əllərini.